İnkişafdan qalmış hamiləlik, hamiləliyin sona qədər çatdırılmaması halının bir növü hesab edilir. İlkin mayalanmadan sonra embrion uşaqlığa çataraq onun daxili qişasını yapışır, implantasiya olunur. Lakin bir müddətdən sonra onun inkişafı dayanır. Tələf olunmuş döl yumurtası uşaqlığın daxilindəcə parçalanaraq ananın qanına sorulur ki, bu da ananın zəhərlənməsinə, yəni intoksikasiyasına gətirir, çıxardır. Bu hal 4 həftədən artıq davam edərsə, ananın sağlamlığı, hətta həyatı üçün ciddi təhlükə yarada bilər. İnkişaf etməyən donmuş hamiləlik diaqnozu dəqiqləşərsə, heç bir halda öz başına döl salmanı gözləmək olmaz. Tələf olmuş dölü və onun bütün qişalarını uşaqlıq daxilində dərhal xaric etmək lazımdır. Lakin inkişaf etməyən və ya inkişafdan qalmış hamiləliyin səbəblərini sona qədər aşkarlanmamışdır. İlk növbədə bu uşaqda olan ciddi genetik pozğunluğun nəticəsi ola bilər. Bundan başqa, erkən hamiləlik dövründə dölün tələf olmasına, qadın cinsiyyət orqanlarının infeksion xəstəlikləri, alkoqol içkiləri qəbul edilməsi, siqaret çəkmə, narkotik preparatlardan istifadə edilməsi, əlverişli olmayan ekoloji şəraitdə təkan verə bilər. Bir qayda olaraq, inkişaf etməyən, yəni donmuş hamiləlik ultrasəs müayinəsi zamanı aşkar edilir. Bu zaman dölün ölçüləri həqiqi hamiləlik müddətində uyğun gəlmir və ya da dölün ürək dövməsi təyin edilmir. İnkişaf etməyən hamilələrin hər bir halında müxtəlif müayinələr aparmaqla dölün tələf olmasının səbəblərinin aydınlaşdırılmasını tələb olunur. Həkimlər inkişaf etməyən hamiləlik halından sonra 6-12 ay ərzində növbəti hamiləlikdən qorunmağı tövsiyə edirlər. Bu müddət ərzində ciddi müayinələrdən keçmək, aşkar edilən xəstəlikləri müalicə etmək, səmərəli qidalanmaq, polivitaminlər qəbul etmək və stresdən uzaq olmaq və həkiminizlə sıx əlaqə yaratmaq lazım hesab edilir.